Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda 42 yaşlı prokuror qəfil vəfat etdi. Baş prokurorluğun yüksək vəzifəli əməkdaşı dünyasını dəyişib. Referans AS xəbər verir ki, prokurorluğun təşkilat və icraya nəzarət idarəsinin böyük prokuroru 42 yaşlı Rəhman Əhmədov ötən gün qəfil vəfat edib. Onun yaşadığı evdə ürək tutmadan dünyasını dəyişməsi bildirilib.